بالله من الشيطان الرجيم، بسم الله الرحمن الرحيم، والصلاة والسلام على سيدنا ونبينا محمد وعلى آل بيته الطيبين الطاهرين. اللهم صل على محمد وآل محمد. Akşamınız xeyir olsun əziz Zəhra televiziyası izləyiciləri. Bugün yenə sizin xidmətinizdə Əmirəl-Möminin Əleyhissəlamın fəzilətləri və Əmirəl-Möminin Əleyhissəlamı sevənlərin fəzilətləri nələrdir? O barədə danışacağıq inşallah. Deməli, Bəşarətül Mustafa li Şiətül Murtaza kitabında burada ravilərin hamısını rivayət edin, hamısını demirəm vaxta qənaət etmək üçün. Axırda Həsən ibn-i Mu'təmər buyurur, deyir ki, Dəxəltu alə əmir əl-müminin Əli ibn-i Əbi Talib təqultu əssəlamu aleyhə ya əmir əl-müminin və rəhmətullahi və bərəkatuh keyfə əmsəytə qalə əmsəytu muhibbən li muhibbina və mubğızən li mubğızına və əmsə muhibbuna muhtabitan bir rahmeti min Allahi kana yantaduruha ve amsa aduvuna yu'sisu bunyanuhu ala şafai curufin harin fe kana zalika şafa qadinaraha bihi fi nari cehennem ve kana abvab rahme qad futihat li ahliha fe hani'an li ahliha rahme rahmetuhumu ve ta'assu li ahli nari ve naru lahum. Hadisin hamısını ərəbcəsini oxumuram. Həsən ibn Mu'təmər deyir ki, Əmirəl-Möminin Əli əleyhissəlamın yanına daxil oldum və Əmirəl-Möminin əleyhissəlama dedim, salam olsun sənə ey möminlərin əmiri, gecəni necə keçirdiniz? Həzrət buyurdu, İmam Əli əleyhissəlam buyurdu, gecəni bizi sevənlərə qarşı məhəbbət, bizə düşmən olanlara qarşı düşmən kimi keçirdim. Bizə məhəbbət bəsləyən intizarını Allah dərgahında çəkdikləri rəhmətə qibtə edən halda səhərə çıxmışlar. Düşmənlərimiz isə üzü cəhənnəm dərəsinə açılan bir uçurumun kənarında olan halda keçirmişlər. Bu uçurum onların cəhənnəm oduna yetirər. Sanki rəhmət qapıları rəhmət əhli üçün açılar, rəhmət əhlinə verilən rəhmət onlara nuş olsun, cəhənnəm əhlinə isə təəssüflər olsun, cəhənnəm onlar üçündür. Rəhmət əhli Əmirəl-Möminin Əli əleyhissəlamı sevənlərdir, cəhənnəm əhli isə ona düşmən olanlardır. Sonra Əmirəl-Möminin Əli əleyhissəlam buyurur ki, ya Həsən, hər kəs bizi sevdiyini, yaxsa bizə düşmən olduğunu bilmək istəyirsə, kim bilmək istəyirsə əhl-i beyti sevir ya ona düşməndir, öz qəlbini yoxuyub sınaqdan keçsin. Öz qəlbinə baxsın, görsün ki, bizim dostlarımız da dostdursa, deməli bizi sevir. Əgər bizim düşmənlərimizlə düşməndirsə, deməli bizi sevir. Yox, əgər bizim düşmənlərimizlə dostlarımızla düşməndirsə, onlar bizi sevən deyirlər. Çünki Allah Taala bizi sevənlər üçün bizi sevmək barədə əhd peyman almış, zikirdə düşmənlərimizin adını yazmışdır. Biz nəciblərik və bizim şiələrimiz də Peyğəmbərin şiələridir. Əmirəl-Möminin əleyhissəlam buyurur ki, elə mənim şiələrim Əmirəl-Möminin Əli əleyhissəlamın şiələridir. Başqa bir hədisdə Cabir ibn Yəziddən nəql edir ki, Peyğəmbər sallallahu aleyhi və aleyhi səlləm Əli əleyhissəlama buyurdu. Hədisin ərəbcəsini oxumuram vaxta qənaət eləmək üçün. Peyğəmbər buyurdu, ya Əli, mən, sən və iki oğlun Həsənlə Hüseyn, Allahın salamı olsun onlara və övladlarından olan 9 nəfər dinin rükunlarıdırlar, sütunlarıdırlar. İslamın sütunlarıyıq, biz İslamın sütunlarıyıq. Hər kəs bizə tabi olsa nicat tapar, hər kəs bizdən ayrılsa isə üzü üstə cəhənnəm oduna düşəcək inşallah ta'ala. Başqa bir hədisdə də Həmmamanidən nəql edilir ki, Şərik deyirdi Süleyman Əməşin vəfatı
ilə nəticələnən xəstəliyində onun yanında idim. İbni Leyla və İbni Şəbrəmə və Əbu Hanifə içəri daxil oldu. Şərik deyil ki, Süleyman Əməşin yanındaydım və bu adın saydıqlarım şəxslər daxil oldu. Əbu Hanifə Süleymana dedi, Süleyman Əməşə, ey Süleyman, vahid və şəriksiz Allahdan qorx, bil ki, səni ahirət günün birincisini, dünya gününün sonuncusunu yaşarsın. Sənin dünyada son günündür, ahirətdə isə birinci günündür. Və amma Əli ibn-i Əbu Talib barəsində elə hədislər deyirsən ki, əgər onlar barədə söz etsən, nəql etməsən, daha yaxşı olar. Əbu Hanifə Süleymana dedi ki, Əmirəl-Möminin Əli əleyhissalam barəsində hədisləri nəql etməsən, daha yaxşı olar. Süleyman Əməş dedi, mənim kimlərə bu sözü deyirsən, ya Əbu Hanifə, məni qaldırın, söykənim. Süleyman Əməşi qaldırdılar. Sonra Əbu Hanifəyə dedi, ey Əbu Hanifə, Əbul Mutavakkil Naci Əbu Səid Xidridən nəqlən deyilir ki, Peyğəmbər sallallahu aleyhi ve aleyhi sallam buyurmuşdur, qiyamət olan zaman Allah Ta'ala mənə və Əli ibn Əbu Talibə deyər, siz iki nəfəri sevənləri cənnətdə və sizinlə düşmən olanları cəhənnəmə daxil edin. Qaf surəsi 24-cü ayədə Allah Teala buyurur ki, Əl-qiyâ fî cəhənnəmə kullu kuffarin ənid. Siz iki nəfər hər bir inatkar kafiri cəhənnəmə atın. Əbu Hanifə dedi, qalxın buradan, bu hədistən də böyük bir şey deyə bilməz. Həzil dedi, Həsəndən soruşub dedim, bu ayədə deyilən kafir kimdir? Dedi, kafir Cəddin Peyğəmbər sallallahu aleyhi ve sellem'e kafir olanlardır. Mən soruşdum, inatkar kimlərdir? Bəs bu ayədə deyir ki, inatkar və kafiri cəhənnəmə daxil edin. Buyurdu, Əli ibn Əbu Talibin haqqını inkar edənlərdir. O şəxslərdir ki, bilirlər Əmirəl-Möminin Əli aleyhissalam haqq olaraq imamdır, ancaq onun haqqını inkar edirlər, inatkarlıq edirlər. Necə ki, Qədir Xum xütbəsini oxuyanda Peyğəmbərin yanında olan Peyğəmbər sahabələrindən belə onu inkar elədilər. Peyğəmbərin vəfatından sonra Əmirəl-Mömin əleyhissalamın haqqını qəsb elədilər. Möminlərin əmirindən nəql edilir ki, Peyğəmbər Əkrəm buyurmuşdur. Həzrəti Əli əleyhissalam özü nəql edir ki, Peyğəmbər buyurdu, ya Əli, sən mənim qardaşımsan, mən də sənin qardaşınam. Mən nübüvvət üçün, sən isə imamət üçün seçilmişsən. Mən tənzilin sahibiyəm, sən isə təvilin sahibisən. Tənzilin və təvilin sahibi, yəni Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, mənə Quran nazil olur və sən onu təvil eləyənsən, ya Ali. Yəni, natiq-i Quran sənsən, ya Ali. Mən və sən bu ümmətin iki mənəvi atasıyıq. Ya Əli, sən mənim vəsim, varisim, vəzirim, övladlarımın atasısan, sənin şiyən, mənim şiyəm, sənin köməkçilərin, mənim köməkçilərimdir, sənin dostlarım, mənim dostlarım, düşmənlərin isə mənim düşmənlərimdir, ya Əli. Ya Əli, sən sabah qiyamət günündə hovuzunda mənim yanımda sahibim, həm söhbətim, sən məqam-ı məhmudda, şəfaət məqamında mənim yoldaşımsan, ya Əmirəl-Möminin, sən dünyada bayraqdarın olduğun kimi ahirətdə də mənim bayraqdarımsan. Sən dünyada səni sevənlər şübhəsiz səadətli və xoşbəxtdirlər, səninlə düşmən olanlar şübhəsiz bədbəxtdirlər. Həqiqətən mələikələr Allah dərgahına sənə məhəbbət və vilayətini qəbul etməklə yaxınlaşarlar. And olsun Allaha ki, səni asimanda sevənlər, yer üzərində sevənlərdən qat-qat çoxdur. Bəh və Əmirəl-Mömin əleyhissalamın məqamına baxın, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, hətta mələklər öz məqamlarını artırmaq üçün sənin məhəbbətinə sığınırlar. Ya Əli, ya Əli, sən ümmətimin əmanətdarı məndən sonra olan onlara Allahın höccətisən, sözün mənim sözüm, əmrim mənim əmrimdir, sənə itaət mənə itaətdir, sənə qarşı çıxmaq mənə qarşı çıxmaqdır, ya Əmirəl-Möminin.
Sənin hizbin, dəstən, ordun mənim dəstəmdir və mənim dəstəm isə Allahın dəstəsidir. Sonra burada buyur, hər kəs Allah və onun Rəsulunu iman gətirənləri sevsə bilsin ki, qalib gələnlər məhz Allahın dəstələridir. Həqiqətən Allah ordusu mütləq qalibdirlər. Başqa bir hədisdə İbn Abbasdan nəql olunur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Quba məscidində bu idi və ənsarlar da onun ətrafında toplaşmışdı. Bu zaman Əli ibn Əbu Talibə buyurdu Peyğəmbər: Ya Əli, sən mənim qardaşımsan, mən də sənin qardaşınam. Ya Əli, sən məndən sonra mənim vəsim, canişinim, xəlifəm, ümmətimin imamısan. Səni sevənləri Allah sevər, səninlə düşmən olanlarla Allah da düşməndir. Sənə kin bəsləyənlərə Allah kin bəsləyər, sənə kömək edənlərə isə Allah kömək edər. Səni xar etmək istəyənləri Allah xar edər. Ya Əli, sən mənim qızımın əri, övladlarımın atasısan. Ya Əli, məni miraca apardıqları zaman Rəbbim sənin barəndə mənimlə üç kəlmə ilə əhd bağladı. Buyurdu: Ya Muhammed, mən dedim ki, ləbbeyk, ey mənim Rəbbim, hazıram. Sədiqə və təbarəkdə tealeyk. Allah buyurdu: Həqiqətən Əli müttəqilərin imamı, almaçıların, böyük şəxsiyyətlərin rəhbəri və möminlərin arxasıdır. Hətta Həzrət Rəsulullah sallallahu aleyhi və aleyhi sələm dedi ki, ya Əmirəl-Mömin, Mirajda belə Allah Teala sənin barəmdə mənimlə söhbətlər elədi. Başqa bir hədisdə İbn Abbasdan da yenə Peyğəmbər sallallahu aleyhi və aleyhi sələmdən buyurur ki, hər kəs Allah Taala'nın bütün xeyri onun üçün bir yerə yığmasını istəyirsə, məndən sonra Əlini sevsin, onun dostlarını sevsin, onun düşmənləri ilə düşmən olsun inşallah. Yenə başqa bir hədisdə Əmirəl-Möminin Əli ibn Əbu Talibdəndir. Nəqleyici Peyğəmbər buyurur: Ya Əli, hər kəs məni və səni, sənin övladlarını olan imamları sevsə, təvəllüdünün paklığına görə Allah Teala'ya həmd etsinlər. Çünki bizi təvəllüdü pak olanlardan başqası sevməz və təvəllüdü qarışıq haramzadə olanlardan başqa bizə düşmən olan olmaz. Həzrəti Resulullahın kəlamıdır ki, kim Əmirəl-Möminini sevsə, Allaha şükür eləsin ki, getsin atasının, anasının əllərini öpsün ki, onu halal dünyaya gətiriblər. Başqa bir hədisdə yenə Əməş, o da Əbu Cəddən nəql edir ki, Əbu Cəd Cabir ibn Abdullah ilə Ənsaridən Əli ibn Əbu Talib əleyhissalam barəsində soruşdu və Cabir ibn Abdullah Ənsari dedi: O Əli əvvəldəkilərindən və axırdakilərin içərisindən Nəbi və mürsəllərdən başqa Allaha ən yaxşı məxluqdur. Allahın ən yaxşı məxluqudur. Həqiqətən Allah Taala peyğəmbərlərdən və mürsəllərdən sonra Əli ibn Əbu Talib və onun övladları olan məsum imanlar qədər əziz bir məxluq yaratmayıb. Əbu Cəd soruşdu: Ya Cabir, onlara düşmən olub eyib tutanlar barəsində nə deyirsən? Cabir dedi: Kafirdən başqası onlara düşmən olmaz, münafiqdən başqası onlara eyib tutmaz. Əbu Cəd dedi: Ondan sonra övladlarından olan imamların vilayətini qəbul edib sevənlər barəsində nə deyirsən ya Cabir? Cabir buyurdu: Qiyamət günü yalnız Əlinin və onun övladlarından olan imamların şiələri qurtuluşa nail olub və o dəhşətli gündən amanda qalacaqlar. Səncə bir nəfər zəlalətə çağırırsa, cəmaət içərisində ona ən yaxın olan kimlərdir? Əbu Cəd cavab verir ki, ona ən yaxın olan köməkçiləri və şiələridir. Cabir deyir: De görüm, əgər bir nəfər hidayətə çağırırsa, cəmaati içərisində yaxşı işlərə çağırırsa, ona yaxın olanlar kimlərdir? Əbu Cəd yenə cavab verir: Onun şiələri və köməkçiləri. Cabir dedi: Əli ibn Əbu Talib də elədir. Qiyamət günü həm bayrağı Peyğəmbərin bayraqları olacaq, onun əlində olacaqdır. Cəmaat arasında ona ən yaxın olan şiələri və onun köməkçiləri olacaqdır inşallah taala. Başqa bir hədisdə Cabir ibn Abdullah Ənsardan yenə Peyğəmbərdən nəql edir. Buyurur ki, Peyğəmbər buyurdu: Hər kəs İbrahim Xəlil ilə onun evində
qonşu olmaq və cəhənnəm odunun istiliyindən amanda qalmaq istəyirsə, onda Əli ibn Əbu Talibi sevib onun vilayətini qəbul eləsinlər. Başqa bir hədisdə Əbdürrəhimdəndir, o da Zazandan nəql edir ki, Əmir Əl-Mömin əleyhissalam rəhbədə belə demişdir, bir məntəqə adıdır. Sizi Allaha and verirəm ki, Qədirxum günündə Peyğəmbərin dediyi sözləri eşidənlərdən ayağa qalxsınlar və ayağa qalxsın və buna şəhadət versinlər. Orada 13 nəfər ayağa qalxdı və şəhadət verdilər ki, həqiqətən Peyğəmbər Qədirxum günündə dedi ki, mən hər kəsin mövlasıyamsa, Əli də onun mövlasıdır, ilahi onu sevənləri sev, ona düşmən olanlarla düşmən ol. Cabir İbn Abdullah Ənsardan deyənə deyir ki, Əli İbn Əbu Talib Peyğəmbərin yanına daxil oldu. Həzrəti Peyğəmbər buyurdu, ya Əli, İmran İbn Hüseynin görüşünə ged, çünki o xəstələnmişdir. Əmir Əl-Möminin Əli Əleyhisselam da onun görüşünə gedəndə yanında Məaz İbn Cəbəl, Əbu Hüreyrə də var idi. İmran gözlərini Əli Əleyhisselama dikmişdi və gözünü ondan ayıra bilmirdi. Məaz ona dedi, sənə nə olub, ey İmran, gözlərini Əliyə dikmişsən, ondan ayırmırsan. İmran cavab verdi, çünki Peyğəmbər sallallahu aleyhi ve sellemdən eşitdim ki, belə buyurduğunu eşitmişəm, Əliyə nəzər salmaq ibadətdir. Məaz dedi, mən də elə bu hədisi Peyğəmbərdən eşitmişəm, Əbu Hüreyrə də oradaydı, dedi, elə mən də hədisi Peyğəmbərdən eşitmişəm. Başqa bir hədisdə Hübeyrət İbn Məryəmdən nəql olunur ki, Əli əleyhissalam qətlinin sübhü Həsən İbn Əli, İmam Həsən əleyhissalam çıxdı və dedi, keçən gecə elə bir şəxs sizdən ayrıldı ki, əvvəldəklər onun fəzilətinə çatmaz, axırdaşlar onun elmini dərk edə bilməz. O öz ruhu ilə Yəhya İbn Zəkəriyanın ruhu ilə pərvaz etdi, gündə pərvaz etdi. Yahya ibn Zəkəriyyə nə vaxt ruhu göylərə pərvaz edibsə, Əmir Əl-Mömin əleyhissalamın da ruhu həmin gün göylərə pərvaz etdi. Peyğəmbər hər vaxt onu cihada göndərsəydi Əmir Əl-Mömini, Cəbrail onu sağdan, Mikail onu soldan əhatəyə alaraq müşayiət eləyərdilər. Allah Taala da onun əli ilə fəth və qələbəni müsəlmanlara nəsib edirdi. Onun dünyada qoyduğu 700 dirhəmdən başqa heç bir qızıl gümüşü yoxdur. Bununla da öz əhli əyalına xidmətçi alacaqdır. Başqa bir hədisdə yenə İbn Abbasdandır. İbn Abbas deyir ki, Şura günü qapıda dayanmışdım. Bilirsiniz ki, Əmir Əl-Mömin əleyhissalamı Peyğəmbərin vəfatından sonra Şuraya çəkdilər. Qədirxumu inkar elədilər. İstəyirdilər Peyğəmbərin xəlifəsini seçsinlər. İbn Abbas deyir, Şura günü qapıda dayanmışdım. Bu zaman Əli İbn Əbu Talibin belə buyurduğunu eşitdim. Ey cəmaat, sizi Allaha and verirəm, məndən başqa sizin aranızda elə bir şəxs var ki, Peyğəmbər onun barəsində dua edərək demişdir, Pərvərdigara onu sevənləri sev, ona düşmən olanlara düşmən ol, deyə buyurmuş olsun, dedilər. Əlbəttə ki, yox, ya Ali, yalnız sənin barəndə Peyğəmbər sallallahu aleyhi ve sellem bunu buyurmuşdur. Burada Üstad Şəhriyarın bir beyti yazmaya düşdü. Deyir ki, mübəyi olmadı fərmanı Qədirə təslim. İddia edənlər Qədirxumun fərmanına təslim olmadılar. Peyğəmbər o boyda orada çıxdı, moizə elədi, ona təslim olmadılar. Gör, nə tufan gətirib ümməti Taha başına. Gör, Tahanın ümmətinin başına nə tufan gələcək. Taha Peyğəmbərin adlarındandır. Məşvərət əmri ilahidə olurmu heyhat? Allahın əmrində məşvərət olar, şura olar. Allah imamı seçər, adi cəmaat kimdir ki imam seçsinlər? Bu Allahın əmrində məşvərət eləmək olar. Çəkdilər Cəbr ilə Mövlanı da şura başına. Üstad Şəhriyar buyurur ki, Allah da lanın haqq olaraq seçdiyi Mövlanı əmirəni də məcbur elədilər ki, şuraya gəlsin. Başqa bir hədisdə Əbdü Xeyirdən nəql edilir ki, Əmir Əl-Mömin əleyhissalam buyurur, ya Peyğəmbər, həqiqətən sən ilahi əzabdan qorxudansan və hər qovun üçün bir hidayətçi vardır.
ayəsi buyurmuşdur. Munzir qorxudan Allahın peyğəmbəri ya hidayət edən və bəni haşimdən olan bir kişidir. Bu zaman özünü nəzərdə tuturdu. Yenə başqa bir hədisdə Yəli İbni Murrədən nəql edilir ki, Peyğəmbər sallallahu aleyhi və aleyhi səlləm Əli aleyhissalama belə dediyini eşitdim. Ya Əli, səndən sonra cəmaatın ən yaxşı cəmaatın içində məclisdə alnı açıq olmaqda hamıdan irəlisən. Ya Əmir əl-Mömin, məndən sonra hər kim sənə itaət etsə, şübhəsiz mənə itaət etmişdir. Hər kim də mənə itaət etsə, şübhəsiz Allaha itaət etmişdir. Hər kim sənə qarşı gəlsə, asi olsa, günah etsə, üsyan eləsə, mənə qarşı asi olmuşdur. Hər kim də mənə qarşı asi olsa, şübhəsiz Allaha asi olmuşdur. Hər kim səni sevsə, şübhəsiz məni sevmişdir. Hər kim məni sevsə, şübhəsiz Allahı sevmişdir. Hər kim səninlə düşmən olsa, mənimlə düşmən olub. Və hər kim mənimlə düşmən olsa, Allahla düşməndir. Ya Əli, mömindən başqası səni sevməz. Münafiqdən və kafirdən başqası səninlə düşmən olmaz. Başqa bir hədisdə İbn Məsud Peyğəmbərdən nəql edir ki, İbn Məsud Peyğəmbərə baxırdı, halbuki o həzrət öz mübarək əlini Əmir əl-Mömin əlinə qoymuşdu, təbəssümlə onun üzünə baxırdı. Mən soruşdum, ya Rəsulallah, Əlinin məqamı sənin yanında necədir? Buyurdu, mənim Allah yanında olduğum məqamdır. Mənim Allah yanında məqamım necədirsə, Əmir əl-Möminin Əli əleyhissalamın da məqamı o cürdür. Vaxtımız bitdi. Elhamdülillahi Rəbbil aləmin. Vəssalatu vəssalamu alə seyyidinə və nəbiyyinə və alə alə beyti təyibinə təhirin. Allahümə salli alə Muhammedin və alə Muhammed. Allah bizi dünya və ahirət Əmir əl-Möminin vilayətindən ayrı salmasın. Dünyada ağanın ziyarətin, ahirətdə şəfaətin bizə nəsib eləsin. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.